Yeni Azərbaycan Partiyasının Qax, Zaqatala və Balakən rayon təşkilatlarının ərazi ilk partiya təşkilatlarının sədrləri və partiya faallarının iştirakı ilə müşavirə keçirilib. Tədbirdə Başnazirin müavini Yeni Azərbaycan Partiyası sədrinin müavini Əli Həsənov və müvafiq rayonların icra başçıları iştirak ediblər. Konferans iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib. Ulu öndər Heydər Əliyevin əziz xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlanan müşavirədə Başnazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini Əli Həsənov və digərləri çıxış ediblər. Çıxış edənlər Ulu Öndər Heydər Əliyevin Yeni Azərbaycan Partiyası dünənin, bugünün, gələcəyin partiyasıdır fikrini xatırladaraq bugün müstəqil Azərbaycanın etibarlı gələcəyinin əsaslarının arxasında ümummilli lider Heydər Əliyevin məqsəd yönlü siyasətin dayandığını, Prezident İlham Əliyevin sədri olduğu Yeni Azərbaycan Partiyasının bugün qarşımızda xalqımıza, dövlətimizə sədaqətlə xidmət etmək, dövlət müstəqilliyinin qorunub saxlanmasında yaxından iştirak etmək kimi vəzifələr qoyulduğunu bildiriblər. Prezident İlham Əliyevin sədri olduğu Yeni Azərbaycan Partiyasının bugün qarşımızda xalqımıza, dövlətimizə sədaqətlə xidmət etmək, dövlət müstəqilliyinin qorunub saxlanmasında yaxından iştirak etmək kimi vəzifələr qoyduğunu bildiriblər. Sonda Yeni Azərbaycan Partiyasının sıralarına yeni qoşulmuş bir qrup şəxsə üzvlük vəsiqələri təqdim olunub. Bahəddin Abdullaşımov, Ümid TV, Zaqatala.